Bugün Lənkəranda piyada avtoqəza nəticəsində dünyasını dəyişdi. Lənkəranda saat 16:30 radələrində piyadanın vurulması ilə nəticələnən avtoqəza baş verib. Astara şəhər sakini 1988-ci il təvəllüdlü Araz İbrahimoğlu Novruzlu idarə etdiyi VAZ-2107 markalı maşınla Astara istiqamətində hərəkətdə olarkən Lənkəran rayonunun Şıxakərən kəndi ərazisində həmin kənd sakini 1936-cı il təvəllüdlü Əliyev Məmmədağa Xudabaxış oğlunu yol keçərkən vurub. Zərbənin nəticəsində müxtəlif bədən xəsarətləri alan piyada hadisə yerindəcə keçinib. Hadisənin baş verməsinə səbəb kimi sürücünün avtomobili yüksək sürətlə idarə etməsi göstərilir. Artıq hadisəni törədən sürücü saxlanılıb. Faktla bağlı araşdırma başlanılıb. Fatimə İbrahim, Ədalət Salman, Vizyon TV.